Dinimizin peyğəmbəri Məhəmməd əleyhissalam demişdir. İlim içində də olsa, onun dalınca gedin. Xoş gördük əziz dinləyicilər. Xızı TV-də növbəti görüşümüzü əbəs yerə müqəddəs peyğəmbərimizin kəlamı ilə başlamadıq. Bugünkü qəhrəmanımızın keçdiyi şanlı, şərəfli ömür yolunu məhz belə başlamaq sanki bir qanuna uyğunluqdur. Müqəddəs Xızı torpağının, müqəddəs insanlarından biri olan Nurulla müəllim haqqında danışacağıq bugün. Kiçikdən böyüyə hamının tanıdığı, sevdiyi, sayğı bəslədiyi, elm təhsil öyrədən, elmə qiymət verən el ağsaqqalı Nurulla müəllimdir bugünkü buraxılışımızın qəhrəmanı. 96 illik ömrünü elmə, təhsilə, doğma yurdunun insanlarının maariflənməsinə həsr edən bir şəxsiyyətdən danışacağıq sizə. Nə xoş halımıza ki, bu söhbətləri məhz Nurulla müəllimin öz dilindən eşidəcəyik. Dünyada qeyri-adi adlandırdığımız insanlar var. Bax, onlardan biridir bugünkü qəhrəmanımız. Bilirsiniz nədir qeyri-adiliyin sirri? Əslində çox sadə. İçində daim Allah sevgisi olan bir insan olmaq və bu sevgini ətrafındakı insanlarla bölmək bacarığıdır qeyri-adilik. Belə bir insan, belə bir şəxsiyyət bugün bizlərə öz həyat tarixçəsini danışır. Mən Nuriyev Nurulla Allah qulu oğlu. 1925-ci il aprel ayında Xızı rayonunda, Xızı kəndində anadan olmuşam. Atam Hüseynov Allah qulu Nuriyev oğlu. Ortamab kəndli olub, əvvəl öz təsərrüfatına məşğul olub. Təxmini 30-cu illərdən sonra isə baytar feşri kimi fəaliyyətə başlayıb. Çünki o Şamaxıbəz təhsil alandan sonra, bir illik təhsil alandan sonra demək ki, feşri kimi fəaliyyət göstərib. Demək ömrünün axırına qədər da, demək müxtəlif işlərdə kolxoz sədri də olub, sonra fermə müdürü də olub. Ümumiyyətlə, əksər onun işi, sənəti ancaq demək olar ki, baytar işinə bağlı olub. Anam da Hüseyin Axan bacı, o da evdar qadın olub. Amma 1925-ci ildən 30-cu ilə qədər, demək olar ki, rayon təzə təşkil olunanda, onlar içəri şəhərdə əvvəl çörəkçilik edirlər, başıda olublar. Gəlib oradan kənd çörəti, Məhəmməd adlı kənd çörəti olub orada, Məhəmməd Qafar. Gəlib onları aparıb Xızıya, deyib ki, orada tikinti gedir, Xızır öyle təşkil olunub, tikinti gedir, orada salı basmak istəyirlər, çörək lazımdır, fəhlələrə çörək lazımdır. Gəlinləri orada gedir, çörəkçilik edir. Demək olar ki, atam da, anam da Bakıdan qayıtıblar kəndə. Gəlib demək kətdə çörəkçiliklə məşğul olurlar. Anamın iki yana təndiri vardı. Demək olar ki, gündə 5 təndir, 6 təndir çörək edib, demək fəhlələr üçün və yaxud da orada bir kiçicik stalova vardı, yeməkxana. Onların ərzağını, daha doğrusu çörəyini onlar pişirib getirirlər. Ta ki 33-cü ilə qədər. 32-ci ildə Xızı məktəbinə birinci sinifə daxil olmuşam. Birinci sinifə getmişəm. Demək, birdən 9-a qədər, ta ki 10-cu sinifin yarısına qədər Xızıda təhsil almışam. Bir ildə Çiləzidə, 8-ci sinifdə Çiləzidə bitirmişəm. Müharibə başladı. Demək olar ki, bütün kəndlərin ibtidai məktəb dərsləyən müəllimləri götürdülər, səfərbər edib, əsərlərə orduya apardılar. Kətdə də elə ziyalı da qalmamışdı ki, onlar əvəz eləsin. Biz də yuxarı siniflərdə, 10-cu sinifdə oxuyan vaxtdan sonra məni çağırdılar, Bağrı Şöbə çağırdı, məni Günəkçağa birinci dəfə müəllim göndərdilər. Ondan sonra demək 46-cı ildə də mən gedib təhsilimi Qubada qiyabi
pedagoji məktəbində aldım. Ondan sonra xeyli məsafə oldu. Nəsə də az çox dedilər və şəraitlə əlaqədar mən məktəbi gedə bilmədim. Sonra 1953-cü ildə gəlib Bakı Dövlət Universitetinə daxil oldum. Yəni 59-cu ildə də Bakı Dövlət Universitetini bitirdim. Demək, təhsil illərim belə olmuşdur. Ondan sonra mənim əmək fəaliyyətimdir. Əmək fəaliyyətim 42-ci ildə başladı. 42-ci ildən ta ki 97-ci ilə qədər demək olar ki, mən ancaq pedagoji işlə, pedagoji fəaliyyətim olub. Birinci iş yerim Güney Qışda olub. Sonra ondan sonra Xızır Məktəbində işləmişəm, Təzəçən Məktəbində işləmişəm. Bir il Təzəçən Məktəbində işləndən sonra məni Biləsən kəndi var, bu yaşma stansiyasının üstündə olan çatlardandır, cadı çatlarındır. Ona həm müəllim, həm də kolxoza buxatır kimi, hesabdar kimi göndərirlər. Çünki o vaxtda da kolxozlarda hesabdarlığı da aparan yox idi. Mənim savadım olduğu üçün də sonra ondan qabaq sayıqlarda kolxozun hesabdarlığını apardığım üçün də mən gəlib orada həm müəllim, həm də hesabdar kimi fəaliyyətçi olmuşam. Ondan sonra mən kəndə qayıtandan sonra, yəni Xızıya qayıtandan sonra təxmini bir il yarım belə Xızı məktəbində dərs demişəm. Yuxarı sınıflara, məsələ 5-6-cı sınıfa mənə məsələ verilən dərslərdən tarix, sonra coğrafiya belə dərslərdən mən ümumiyyətlə fəaliyyət göstərmişəm. 47-ci ildə Qasımkənd məktəbində dərsləmişəm, dərsə müdür olmuşam orada. Ondan sonra, demək olar ki, qayıtıb gələndən sonra mən 9 il dalbadal Çıxlı kəndində müəllimlik fəaliyyətim olub. Demək, 48-ci ildə Çıxlı məktəbinə məni müdür təyin ediblər, ta ki, demək, 57-ci ilə qədər, 57-ci ildə həmən çatda müəllim işləmişəm. Əlbəttə ki, mən təzə gedəndə demək olar ki, məktəbi də təzə tikmişdilər, Çıxlıda məktəbi də təzə tikmişdilər. Bizdə ancaq bir dənə sinif vermişdilər orada. O başqa zatlardan, otaqlardan birində kolxoz idarəsi idi, birində də tükan eləmişdilər və ilaxır, belə şeylərdən istifadə edirdilər. Belə oldu ki, 50-ci ildə daimli kolxoz birləşəndən sonra, kolxozları birləşəndən sonra mərkəz Çıxlıda oldu. Məni köçürdülər, indiki mescid yoxdur Çıxlıda, orada mənim fəaliyyətim orada oldu. Təxmini 50-ci ildən də 57-ci ilə qədər mən də orada demək, həmən binada pedagoj fəaliyyətimi davam etdirdim. Ondan sonra mən Xızıya gəldim. Xızıda 1-2 il öz ixtisasım üzrə, dil ədəbiyyat üzrə müəllim. 61-ci ildən də ta ki 91-ci ilə qədər də 31 ildə Xızı məktəbində demək, məktəb direktoru oldum. Mənim demək, əmək fəaliyyətim bu illərdə bax, belə gəlmişdir, belə keçmişdir. Xızıda işləyən vaxtı, məktəb direktoru işləyən vaxtı mən demək olar ki, mənim kollektivim, səmimi kollektivim vardı. Məktəb kiçik olduğu üçün 5-6 nəfər müəllimlə, 6-7 nəfər müəllim, mən artıq müəllimimiz olmurdu. Ona görə də 7 illik, əvvəl 7 illikdir, sonra oldu 8 illik, sonra da oldu 9 illik. Demək, bu illərdə işləyənlər, müəllimlərin də ilikdən sayı artırdı. Demək, əvvəl 6 idi, olurdu 8, olurdu 9. Axır orta məktəbə çevrilərindən sonra onsuz hələ Xızı
Səkizli məktəbi olanda öz kəndimizdə axşam məktəbimiz vardı. Axşam məktəbində də orta təhsil verən, orta təhsil alan uşaqlar təhsil alırdılar. Orada demək yaxın kəndlərdən, Tıxırdan gəlirdilər, Qarbondan gəlirdilər, sonra Maxşıldan gəlirdilər, Xanəcdən gəlirdilər, təhsil alırdılar. Demək olar ki, orta məktəbdə də mən 8-9-10-cu illərdə həmən zamandan ixtisasım üzrə məşğul olmuşam. Həm məktəb direktorudum, həm də ki, ixtisasım üzrə axşam məktəbində dərs verdim. Mənim əsas fəaliyyətim demək, orta məktəb sistemində olan fəaliyyətim axşam məktəbində olur. Sonra isə 60-dan sonra 61-ci ildən sonra həm 8 illi sonra da çevrildi orta məktəbə. Orta məktəbin direktoru kimi ta ki 91-ci ilə qədər Xızı məktəbinin direktoru olmuşam. Səmim kollektivim olub. Mən hələ bir nəfər incik müəllimim olmuyor. Özü də mənə müəllim kollektivi həmişə hörmət edib, mənim hörmətimi saxlayıblar. İndi demirəm, mən onları incitməmişəm. Sonra qaba rəftar eləməmişəm. Sonra kimin ehtiyacı olub, bir gün, iki gün laf icazə vermişəm, gedib işini də görüb, gəlin işinə qayıtıb. Bunları mən öz arzuları ilə nə təlib edilir, hamısını yerinə yetirmişəm. Ona görə də mənə demək olar ki, bəlkə də başı qorşu məktəb direktorları vardı. Onlara o qədər öz kollektivləri hörmət edilmirdi. Gəlin, məsələn, mənim məktəbimdə, Xızı məktəbində işləmək istəyirdilər. Hətta gəldilər də, Ələsgər müəllimdir, Abdər müəllimdir, gəldilər Ata Ağacdan, sonra Xanəcdən gəldilər. Mənim məktəbimdə əmrlərini alıb, mənim yanıma gəldilər. Ümumiyyətlə deyirəm də, əvvəldən axıra qədər mən bir adamı incitməmişəm. Sonra da indi o vaxt əli idi ki, deyə bilərəm elə, mənim əsabımda olanlar, məktəbdə ayinə bilmə, müəllimin puluna, sonra manasına göz çıxsın və yaxud da ki, ondan 5 manat, 3 manat götürsün. Elə şeylər yox idi, mənim özümdə də olmuyor. Mən hələ yanıma gəlmiyor ki, məsələ, mən müəllimin 1 manat pulunu kəsim. Laf 5 manat pulunu kəsim, mən deyə buna mən 10 manat qoymasın burada. Elə şeylər olmuyor. Ona görə də müəllimlər elə başıma an içirdilər. Mənim əvvəldən axıra qədər. Neyisi, məsələ, məktəbdə? Mənim hətta dərs dediyim illərdə rəhbəri elədiyim məktəbdə nəinki məsələn müəllimlər, hətta təhsil şöbəsində də, maarif şöbələrində də. Bütün demək olar ki, həm inspektor, həm də müdür mənim xatırımı istəyirlər. Mən demək olar ki, 70-ci ildə mənə fəaliyyətmə görə də qabaqcıl maarif xadimi göç nişanı ilə məni tərtif elədilər. Mən demək qabaqcıl maarif xadim kimi demək ada layiq görülmüşəm işimdə. İşimə görə mənə o adı veriblər. Mən pensiya çıxandan sonra pensiya vaxtında 7 il keçirdi. Hələ keçmişdi. Mən qabaqcıl ona hazırlamışdım pensiyamı. Məktəb direktorlarına pensiya vermirdilər, müəllimlərə verirdilər. Mən də sonra biraz xəstələndim, gedib gələ bilmirdim. Ne bir kilometr yolu hər gün gedib gələydim. Ona görə ərzə verdim, öz ərzəmlə məktəbdən çıxdım. Hələ bir il keçməmişdi, məktəbdə peşə məktəbi təşkil olunmuşdu. Peşə məktəbində də bir neçə otağını mən özüm vermişdim peşə məktəblə. Məktəb direktorlarında idarada. İndiki rayonun mərkəzində olan məktəbdə. Belə oldu ki, demək, orada direktor bilirdi ki, mən
pedagoji işlə məşğul olmuşuq həmişə. Dedi ki, mənim müəllimlərim hamısı fəaliyyətlərdəndir, sonra texnik işlərlə məşğul olanlardandır. Bunlar metodikanı bilmirlər. Pedagoji işlə bunların xəbəri yoxdur. Hər halda bunlar dərslərlər də girib sinifə girib çıxırlar. Onlara pedagoji sahada kömək lazımdır. Səni bir metodist kimi mən qəbul edəmək istəyirəm. Xasən keyfin istəyəndə gələrsən, xasən keyfin istəyə gəlməzsən. Amma gəl, göstəriş verdirən, onların planına, proqramına, onların baxışına göstəriş ver, gündəlikləri alır, ümumiyyətlə, sahmana saldırır. Mən də getdim, hələ metodist kimi, sonra da hələ o ədəbiyyat dərslərində, axır son zamanlarda ədəbiyyat dərslərində mən özüm apardım. Hal-hazırda mən pensiya çıxandan sonra indi demək olar ki ictimai əsaslar üzrə 90-cı ildə 90 hətta 90-cı ildə elə onda işdən çıxmamışdım. 90-cı ildən məni Rizvan Zeynalov vaxtı ilə o demək olar ki bütün rayonlarda o orduya gedib gəlməyənlərin kətlərdə abidələri düzəltmişdi. O həmişə əlaqə saxlayırdı. Sonra veteranlar təşkilatında, Respublika veteranlar təşkilatında işləyən vaxtı Xızıya gəldi. Məni orada veteranlar təşkilatının sədri təyin elədi. Ümumiyyətlə də səsə qoydu, dedi kim olsun, kim olsun. Neysə, məni də tanıyırdı, başqalarını da tanıyırdı. Dedi, elə Nurulla müəllim olsa yaxşı olur. Mən elə o vaxtdan, demək, ictimai əsaslar uzunda, hələ indiyə kimi, demək olar ki, Xızı rayonunun veteranlar təşkilatının sədriyəm. Hələlik, elə indiyə zəndə nə məlumat tələb edirlər Respublikada, mən onları alıram. Sosial təminatdan, sonra başqa yerlərdən, ayrı-ayrı şəxslərdən lazım olan da məlumatı Resursa Veteranlar Təşkilatına verirəm, təqdim edirəm. Bələ təxmini olardı, valla o qədər yadımda deyir ki, o illər hansıdır. Təzə məktəbə gedirdik, 32-33-cü illərdə bulam. Cəfər Cəhbarı, mən Müşfiqi görməmişəm. Amma Cəfər Cəhbarlı həmən illərdə mən gördüm ki, eşitdim ki, bizim obalarımız var meşənin içində. Mən o obadaydım, anamın yanına gedmişdim. Kimsə kənddən gəldi ki, Cəfər gəlib. Cəfər Cəhbarlı gəlib, getdilər Neydivaliyə, şəkil çəkməyə getdilər Neydivaliyə. Neydivali bulağı var bizim meşədə. Getdilər ora. Mən də çıxdım, hələ obalarımızdan yol görüşür də, Neydivaldan gələn yol görüşür. Gördüm ki, maşın, onda palı sürka maşınlardır, son yarımlıq maşınlar. O düşür üzrə sağa. İnan gələn ki, bəlkə 2-3 kilometr yol var. Mən onu, o maşın oradan ta kəndə gələnəcə, mən də sürətlə qaçıb, mən Xızının yanına çıxanda, kənd görüşəndə, gördüm ki, maşın dayandı məscidə qabağında. Məscid var çətdə, onun qabağında. Gördüm ki, dedilər ki, Cəfər gəlib, getdi, çıxdı yürüdə, uşaqlar ilə mənə yanaşı, uşaqlar ilə maşına. Maşında oynayırız, baxırdım da, gördüm bulağın üstündə, indiki o Xızıda olan bulağımızın üstündə, o adamlarla söhbət edir. Yaxşı kişilərdir, sonra arvadlardır gəlib, onlarla söhbət edir. Demək, Cəfərin əlində o vaxt köylülər vardı, yaxası bələdisi, ax köylülər belə gedirdi. Yaxası belə boyun nədad, dükməliydi. Sonra belinə də qaysan bağlıdır. İpək qaysan bağlıdırlar, qoçansı qaysanlar. Ondan əlində onlarla söhbət edir, yaxandı da elə, maşınla məsciddə dada yaxındı. Bulağa yaxındı. Orada söhbət edir. Deməmişə bu, yaxşı kətçilərlə yığır, kəndirlər kilonu, əsasını orada çəkir. Gətirib, şəkilçi var, şəkilçi çəkir. Sonra yaxşı kişilərdən dəftərlə çəkir. Gətirir ki, bələdilər, bələsində. Sonra suyu doldurur dəftə, bulaqda camdan verir, neçə, içkinən bunu. Sən
belediyenə. Hatta bir kişi olur, alır, zadı içir, cami içir, deyir ki, ay kişi, ay hümmet əmi, hələ içmeydin, gelin, atır cami içir. Mən su içmeyeceğim ki, sən benim şekilimi çekirsin, biraz alıver. Deyirəm ki, o çəhlədə, Məhməd Əli Vəlixan var, qaxırındır rağı, oynayır. O həmən şeyi, Cafer oradan götürüb, o kişinin surəti götürüb. Eyni ilə hələ bilir, o da biraz gözlərdən şülüğmoluqdur, ikisi. Həm də bət həysəlidir. Bir şey deyirdi gözlərə, çıxır önündən. Mən gördüm ki, orada Cafer silir. Mən Caferin orada gördüm. Amma yoldaşı sonra, Hər il gələrdi, kəndə gələrdi, gəldi. Toy olanda, bir yaş olanda söyləndi, həmişə sona gələrdi. Demək ona, ağa vərdi vardı, qohum qardaşı orada idi, ağrəməsi. Hər il gəldi, uşaqlar gələrdi, Aydın gələrdi. Hətta mən özüm onlar da gələrdi, sona xanımı da, Aydını da evə dəvət eləmişəm. Onları qonaq aparmışam da, indi bir kənardan gələn adam kimi. Ailəmə gələndə, mən 46-cı ildə demək ailə qurmuşam. Elə gənc vaxtımda ailə qurmuşam. Atam məni tez evləndirdi. 21 yaşında ailə qurmuşam. Demək, 46-cı ildən ta ki 92-ci ilə qədər o da elə mənim Bibim nəvəsiydi, Məsmi'lə ailə qurmuşam. Ondan da 8 evladımız olub, 4 oğlan, 4 qız. O uşaqlardan da demək olar ki, 3-ü ali səhsil alıblar. İxtisasları, 3-ü böyük oğlum, bir də böyük qızım, ədəbiyyat müəllimidir. Sonra Ondan kiçik oğlum, demək ixtisası üzrə, musiqi ixtisası var, orta ixtisası, sunmaqası qutarıb. O da demək olar, bu saatdə hal-hazırda da, dartda qızı da musiqi məktəbində, musiqidən dərsdir. Sonra demək olar ki, mənim demək hələ ailəm həmişə çox olub, güclü olub. 9-10 baş ailə olmuşuq. Ondan sonra uşaqlar evlənəndən sonra onların da evlatları olub. İndi nəvə nəticəyə gələndə bəzə 20-yə qədər nəvəm var, bəzə 23-ə qədər də mənim nəticəm var. 23-ə qədər də mənim nəticəm var. Demək, uşaqlarım da hələlis ən böyük oğlumun 70 yaşı var. Qızımın 70 yaşı var. Ondan qalanlar da hamısı kiçikdir. Ən kiçik oğlumun da 54 yaşı var. 54-56 yaşı var. 66-cı ildən də 54 yaşı var. Ailə vəziyyətim də budur. Demək olar ki, mən ailədən də həmişə mən ələ idarə eləmişəm ki, Ailəm şərəb-şənə işlərlə məşğul olmayıb. Oğlanlarım, məsələ, bir adam gəlin mənə deməyib ki, sənin uşaqların bu işi görür, yaxud da bir bədram iş görür. Heç bir yerdən şikayətə işitməmişəm. Mənə görə, olan özləri mənə görə deyir ki, həmişə gələk nümunə olasan, ailəyə nümunə olasan. Mən demək olar ki, ailəmə nümunə olmuşam. Mən başqaları haqqında xayinəm, paxıllığım olmayıb, sonra göz götürülməzlik olmayıb məndə, mağdı məzarı olmayıb məndə, heç nədə pislik eləməmişəm. Ona görə də uşaqlar ilə mənə baxıb, onlar da ilə mən xasiyyətlədir. Hələ indi də məsələ onların dostu yaşası çoxdur. Demək olar ki, hara dönürlər, məsələ onları mən görürəm də, Kimi ilə yoldaşlıq eləyiblər, kimi ilə oxuyublar eləyiblər, indi də öz dostluqlarını, münasibətlərini davam elətdirirlər. Hər halda ailə böyük şeydir. Ailə nümunə olmalıdır. İndi mən ona yələ başqalarına demişəm, oxuyanda uşaqlara da
məktəbdə dərs dedici uşaqlara da, şagirdlərə də həmişə 5 dəqiqəsini, 10 dəqiqəsini tərbiyə işlərlə məşğul olan sahəyə həsr edirdim. Sonra başladım öz ixtisasım üzrə, öz fənnimi keçməyə. İndiyəcən də mən kitab oxuyuram. Mənim demək olar ki, bir 10-13 il bundan qabaq mən 3,5 müsbət eynəklə kitab oxuyurdum. Bir 10 il, 12 il olar ki, mən gördüm qəzeti, qəzetə baxdım, gördüm mən xırda xətləri mən oxuyuram. Ondan sonra gördüm, mən eynəkdən yaxşı görürəm. Ondan sonra bir 10-12 il olar ki, 12 il olar. 12 il olar ki, mən kitabları da hələ, indiki nəşr olunan kitabları da lap yaxşı oxuyuram. Qəzetlərdən də xırda yazılar olanda, bu da çətinlik çəkirəm, işıqda yaxşı oxuyuram. Amma mən həmişə mütaliə eləmişəm, indi də mütaliə eləyirəm. Hətta da tövsiyə edirəm ailə üzvlərimə də. Bizim prezidentimiz İlham Əliyev, o da prezident oğludur. Heydər Əliyevin fəaliyyəti haqqında əlbəttə ki, demək olar ki, Heydər Əliyev məndən 2 il böyüdü. O 23-cü təvəllüddü, mən 25 təvəllüdəm. Onun demək olar ki, indi artıq, necə deyirlər, az qalırdı ki, az qalırdı ki, demək, yüzdə çatsın. Yüzü ağlasın. Heydər Əliyevin fəaliyyəti Respublikaya məlumdur. Respublika qanan, necə deyirlər, yaxşı düşülən, yaxşı, necə deyirlər, uzaq görən kadrlar ki var, onlar Heydər Əliyev fəaliyyətini bilirlər. Onun gördüyü işləri görüblər. Mən də onların içərisində daxil olmaq şərtində. Ondan sonra da İlham Əliyev və o Heydər Əliyev vəfat edəndən sonra onun yerinə İlham Əliyev gələndən sonra demək olar ki, birdən-birə ələ hesab edən ki, 3-cü ildən ta ki, 2000-ci ilədir, 17 il keçib üstündə, 17 ildə Bakı və yaxud da ki, Azərbaycan nə qədər inkişaf edir? Azərbaycanın rayonlarını tanımaq olmur. Məsələn, biri elə bizim Xızı rayonu. Xızı rayonu inancıyla ki, nə kəndi oxşuyurdu, nə qəsəbəyə oxşuyurdu. İndi demək olar ki, şəhər statusunu alıb, şəhəri oxşuyur. Həqiqətən də şəhərə oxşur. Girəndə onun, məsələ, magistral küçə onun ortası ilə keçirdilər. Girəndə həmçən də oradan da böyük bir şəhərə daxil olursa. Bunlar hamısı İlham Əliyevin fəaliyyətidir. İndi biz baxırıq da televiziyada görürük. Bütün rayonlarda elə bil ki, hamısı şəhər tipli, necə deyirlər, quruluşa bağlıdır. Şəhər tipli öyrək tikilib burada, şəhər tipli dövlət binalar tikilib burada, sonra xəstəxanalar tikilib burada, məktəblər tikilib burada. Məsələn, məktəb də tikilir, əgər köylə tutsə, onun yerində lağ olur, təzə məktəb tikirlər. Bunlar hamısıma uşaq bağçasıdır, məktəb dövlətdir. Demək olar ki, Respublikada onların fəaliyyətə gələndən sonra, deyirəm də, Heydər Əliyev, necə deyirlər, gözünü yumandan sonra, onun yerinə İlham Əliyev gələndən sonra nə qədər başı inkişaf edir. Nə qədər başıda, məsələ, ictimai yerlər, sonra müəyyən, məsələ, cəmaata lazım olan obyektlər, ictimai yerlər açılıb, tikilib, cəmaatın istifadəsini verilib. Mən düzdür, Murad. Mən sənədə dərs demişəm, sonra sən yoldaşlara dərs demişəm. Ümumiyyətlə də, mən 8 il özüm, 6 il, 7 il özümdən kiçik uşaqlara da vaxtıyla dərs demişəm. Onların, indi xaçda 7 yaşlaşları var. Sağ qalanlar da var, vəfat edənlər də var. Amma mən sevinirəm ki, məsələ, sizin kimi adamlar meydana çıxıb gəlib, bu işlə məşğuldur. Çəkiş aparırlar, sonra bu o deməkdir ki,
her yerde bunu eləmək mümkün deyil. Sonra her şeyi mətbuata yazı ilə, şey ilə çatdırmaq mümkün olmuyor. Ama televiziya vasitəsilə müəyyən şeyləri çatdırırlar da, interneti verirlər, söylərlər, çatdırırlar. Mən məsələ sizdən çox razı qalıram ki, orada uzun ömür arzulayıram ki, bu işlə götürmüşsünüz ələ, bu işlə məşğul olursunuz. Özellikle ben görürüm ki, faaliyet gösteriyorsun. Bir adam var ki, mesela o işi tapşırlarına, o hala dayanar, faaliyeti o kadar göze görüşmez. Ama ben görürüm ki, ben şimdi bakıram da, internette ben görürüm da, ben görürüm ki, siz demek, o sahada elinizde iş gösterenden sonra, arkadaşı, boyun alandan sonra, ben görürüm ki, Hızır'da bütün demek olarsın, işte sınıfından tutmuş, ta ki o bacarılı adamlarına kadar hepsinin faaliyetlerini götürüp siz ekranda verirsin. Bu büyük şeydir. Bunu her halde tarihe yeritmek için televizyondan başka süratle edilen bir vasıta yoktur. Yani, mağala yazacaksa gelirdi, ya gazetini çap edildi, yerimizi atıp kalırdı. Ama böyledir ki siz onunla meşgul olursunuz, verirsiniz internete, internet de verir, cemaat eşitir, sonra oradan da filan yerde filan şey var, filan yerde filan ses var. Veyahut da ki filan sesi bu sahada zarı var, faaliyeti var. Bunlar elbette sizden çok şey atıldı. Çok sağ olun. Allah sana ömür versin. Bu işi daim devam edersin. Değerli Nurullah müəllim, bu güzel, maraqlı söhbətlərə görə sizə dərin təşəkkürümüzü bildiririk. Nə yaxşı ki bizim verilişə bu müsahibəni verməyə razılıq verdiniz. Çox sağ olun. Nə yaxşı ki varsınız, nə yaxşı ki Xızı torpağında da olmuşsunuz. Siz bir canlı tarixsiniz. Ve bizim sizden öğrenmeye hele çok ihtiyacımız var. Allah size can sağlığı versin.